Gördüğünüz gibi biz bu buranın sakinleriyiz. Özümüz de Qarabağlıyıq. Bu burada da hiç hareket etmirik. Burada da yaşayarak hiç hareket etmirik. Allah ordumuzu korusun. Allah ordumuza, prezidentimize değmesin. Ne kadar ki canımızda can var, biz torpağımızı hiç vakit unutmamışız, unutmayacağız. Biz torpağımızı yerinde. Vaktinde biz almışız, yine canlarımız alır. Halihazırda isterdim ki qələbəni orada qeyd Kardeş, eləyək. ordumuza güveniriz. Ona gəlmişik. Qələbəni orada qeyd eləyək. Laçında, Şuşada, Türkiyəyə Kəlbəcərdə güveniriz. qələbəmizi Ona qeyd eləyək. Bu 27 sentyabrda siz nə demişdiniz? Nə tər bildiniz ki, müharibə başladı? Yəni yaxın bəlkə uşaqlar, tanış adamlardan, dostlardan. Yox, heç kəsə bir xəbər elmədilər. Səhər tezdən bir də gördük ki, mənfur elmərlər başladı atmağa. Biz də nə edək? Tez düşüb sığınacağımıza. Başladıq biz də eləməyə. Düz 3 gün bütün heç bir ailəmiz adımız çıxan ölmədi. Hamımız da otduq burada. Bak gördüğünüz gibi de bak burada ayak yaşayırıq da. Allah ordumuza versin. Allah ordumuza değmesin. Allah askerlerimizi korusun. Prezidentimizi korusun. Ne kadar ki ordumuz var biz yaşayacaktık. Biz de ordumuza güvendik. Allah onlara değmesin. Zavallarımızı korusun. Ağa Barış Babaoğlu. 2. Grup Qarabağlı. Çok sağ ol.